Nəqliyyat sektorunda bu ilin əvvəlindən yaxşı nəticələr var. Xüsusilə qeyd etməliyəm ki, bu ilin mart ayında Azərbaycandan İrana birinci qatar artıq keçibdir. Astaraçay üzərindəki tikdiyimiz körpü vasitəsilə biz şimal-cənub dəhlizi ilə bağlı ərazimizdə olan bütün işləri yekunlaşdırdıq və əminəm ki, birgə səylərlə bu il bu şimal-cənub layihəsinin icrasında müsbət irəliləyiş olacaq. O ki, qaldı Bakı-Tbilisi-Qars dəmir yolunun istifadə verilməsinə, Türkiyə tərəfi artıq bir neçə dəfə rəsmi qaydada bəyan edib ki, bu il bu layihədə istifadə veriləcəkdir. Bilirsiniz ki, Azərbaycan öz üzərinə düşən bu layihə ilə bağlı bütün vəzifələri artıq icra edib.